Çınızdayıq. Ukraynanın ikinci böyük şəhəri olan Kharkov şəhəri raket hücumuna məruz qalıb və nəticədə mülki infrastruktura ziyan dəyib. Belə ki, raketlərdən biri Kharkovun mərkəzində otellərin birinə düşüb və verilən son məlumata görə 13 mülki şəxs xəsarət alıb, onlardan ikisinin vəziyyəti ağırdır və xəsarət alanlar içərisində Türkiyəli jurnalist də var və onun vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Lakin bu xəsarət alanların sayının artacağı istisna edilmir və onu da qeyd edək ki, son vaxtlar Rusiya Silahlı Qüvvələrinin hücumuna məruz qalan ən belə aktiv bölgələrdən biri Xarkovdur və Xarkov şəhəri intensiv olaraq raket hücumuna, hava hücumuna məruz qalır və buna səbəb kimi Rusiya Silahlı Qüvvələrinin yenidən Xarkov şəhərinə hücum edəcəyi deyilir və ona görə də Ukrayna Silahlı Qüvvələrinin daha çox diqqət yetirdiyi ərazilərdən biri Xarkov vilayətidir. Xüsusilə Xarkov vilayətinin Kupiansk şəhəridir. Çünki Kupiansk şəhəri uğrunda son dövrlər Rusiya Silahlı Qüvvələri orada aktiv hücumlar həyata keçirir və şəxsi heyətinin, hərbi texnikanın sayını artırıb və təsadüfi deyil ki, Ukrayna Silahlı Qüvvələrinin baş komandanı General Zaluzhin də dünənləri yenidən Kupiansk şəhərində olub və generallarla keçirilən görüşdə mövcud vəziyyət qiymətləndirilir və həmin bölgəyə Ukrayna Silahlı Qüvvələrinin artırıldığı və hərbi texnikaların müdafiə istehkamlarının gücləndirildiyi qeyd olunur. Ümumiyyətlə, son sutkada Rusiya və Ukraynanın silahlı qüvvələri arasında 80-ə yaxın toqquşma olub. Bunlar əsasən Liman, Kupiansk və Avdiyevka istiqamətində olan döyüşlərdir və Ukrayna silahlı qüvvələrinin açıqladığı məlumata görə son sutkada Rusiya silahlı qüvvələrinin 830 canlı qüvvəsi məhv edilib və bununla da Rusiya Silahlı Qüvvələri müharibə dönəmində məhv edilən canlı qüvvəsinin sayı 367.620 nəfərə çatıb və son sutkada gedən ağır döyüşlərdə həmçinin Rusiyanın 12 tankı məhv edilibdir. NATO-Ukrayna Şurasının növbəti iclası keçirildi və bu iclasın nəticəsi Ukrayna üçün qənaətbəxş hesab edilir. Çünki NATO-nun baş katibi Jens Stoltenberg'in keçirdiyi mətbuat konfransında verdiyi açıqlamada qeyd olunub ki, NATO üzv ölkələri Ukraynaya hərbi yardımlarını davam etdirəcək 2024-cü il ərzində və bu da Ukrayna üçün olduqca vacib mesajdır. Çünki son vaxtlar Yaxın Şərqdə baş verən müharibə ocağından sonra Ukraynaya hərbi yardımın azaldığı qeyd edilir və fakt olaraq bunlar göstərilir. Ona görə də NATO üzv ölkələrinin Ukraynaya növbəti 2024-cü ildə hərbi yardımlarının davam edəcəyi barədə qərarı rəsmi Kiyev tərəfindən yüksək qiymətləndirilir. Emin Hüseynli, Real TV, Kiyev.